Rusiyada Krok City Hall'da baş veren terror aktından sonra demək olar ki, bütün dünyanın diqqəti Rusiyada, daha dəqiq desək, Emin Ağalarovdadır. Bu yaxınlarda Azərbaycanlı iş adamı və müğənni Emin Ağalarov Forbes jurnalına müsahibə verib. Bir ilə yaxındır ki, Krokus Grupun nə ortağıdır, nə də işçisi. O deyib ki, baş verən hadisədə ən çətin anları məhz onun atası yaşadı və hal-hazırda da təzyiqləri hiss edir. O bilirib ki, bugünkü reallıqda üç söz yanaşı çəkilir. Krokus, Ağalarov və terror aktı. Bu üç sözdən birini yazarkən, axtarışda digər sözlər də onun ardınca yazılır deyə Emin Ağalarov bildirib. O, eyni zamanda baş verən hadisədə onları ittiham edənləri ədalətsiz adlandırıb. Ağalarov deyib ki, bir növ araşdırma olmadan bizi ittiham etmək və günahkar etmək ən azı vicdansızlıqdır. Krok City Hall bizim böyük evimiz idi. O, bizim üçün heç vaxt kommersiya obyekti deyildi, lakin terrorçular ora gəldilər və əslində qonaqlarımızı güllələdilər. Nəticə itibarı ilə biz də informasiya meydanında xilas ola bilməyənləri xilas etməyən əclaflara çevrildik deyə Emin Ağalarov bildirib. Ağalarov Forbes müsahibəsində Krok City Hall'da baş verən terror aktından sonra şirkət minilləşdirilə bilərmi sualına cavab verə bilməyib. O, belə bir ehtimalın olub-olmaması ilə bağlı hələ ki, heç nəyi müəyyən etmək mümkün deyil deyə cavab verib. O, eyni zamanda əlavə edib ki, çox təəssüf ki, bugün Krok heç bir şəkildə heç bir xarici amillərdən qorunmur.